Pinto Klub Bərdədə. Salam aleykum, necəsiniz, nə var, nə yox? Çoxsu deyir ki, Bərdədə fitoklub hardadır? Axı məcbur gəldi ki, çəkək insanlar da tanısın, bilsin. Demək, burada Paşa Sığorta buradadır. Sonra Şuşa market, düz Şuşa marketin yanındadır. Sonra burada qaz idarəsi var, sonra Bəyaz Saray deyilən bir yer var burada, yaxındadır. Bir də uzaqdan yoxdur edirsən. Şuşa marketin düz yanındadır. Şuşa market buradadır. Şuşa market. Gəl keç bir dənə içəridə göstərək. Gözəl baxın ballar. Buna görə şam balı, çiçək balı, meşə balı. Xoşlayıram meşə balını. Çünki gözəl qan artırır. Hazır məzunlar var burada. Hazır məzunlar. Bütün orqanlar üçün məzun var burada. Sonra utindir. İmmun sistemini qaldırmaq üçün mükəmməl fayda verir. Sonra baxın, qara zirə yağı. Demək, bu içmək üçün çox gözəldir, bu isə masaj üçündür. Çox yaxşı təsir eləyir. Sonra baxın, qara zirə yağı böyündən. Sonra qastrason yağı. Təzə şeylər gəlir, məhsullar gəlir. Ha, təqdim edin, təqdim edin sizə. Mən də bizə təqdim edin, göstərim. Kremlər var, təzə məhsullar, badımcan yuxrasıdır. Əncir mürəbbəsidir, cemidir. Bax, bunlar hamısı təzə gəlir. Hər şey var maşallah. Şəkər üçün hazır kapsullar var burada. Allah bərəkət versin. Vitekson qadın üçündür. Utindir kapsullar. Kim bax içə bilmirsə tozunu, kapsulun gəlib Bərdədən götürə bilərsiniz. Bura yaxındır Yevlax, bura yaxındır biraz Beyləqan, Ağcabədi, sonra Tərtər. Hə, indi ola bilər yadımdan da çıxmaz. Əsas məsələ turba var sizdə. Turba elə aldılar qurtardı, amma olmur. Hə, turba da olur. Əsas Saç turba. tökülməsinə qarşı şampunlar. Xanımlar. Gizli Mənə xoşum gəldi bundan, mən özüm bundan istifadə edirəm. Çox gözəldir bu gizli tikan. Arqan vitamini. Sonra diş pastaları da var burada. Hər şey var. Bax, əsas miqrenin bir nömrəli dostu məhv eləyir bu. İnsanlar var ki, 20 il, 30 il miqrenindən əziyyət çəkir, bax bununla canını qurtarır. Amma alanda herbofloranı 10 alın. Sonra gözəl, gülün baharın gözəlliyinə baxın. Çox gözəl mədə bağırsaq sistemini sağaldır, baxın. Sevdiyim bitki. Gecə tikan. Çox möcüzə bir şeydir, bax. Belə, çox sağ olun, minnətdar. Kim istəyib gəlib götürə bilər. Özüm buradan alıram, istifadə eləyirəm. İnşallah ki, sizə tövsiyə eləyirəm. Yenə də məsləhət.